Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Novxanıda 18 sotun içində gözəl bir bağ evi satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın. Sona qədər izlin ki, ev haqqında sizə məlumatlarım verim. Evin qiymətində videonun son dəqiqələrində sizə təqdim eləyəcəm ki, ev haqqında bütün məlumatları sizə çatdırım. Hörmətli izləyicilər, nəzərdə çatdırıram. Ev kupsalıdır, çıxarışı var. Ev demək olar, ev sahibi özünə inşa elətdirib. Ev birbaşa monolitlə, birinci mərtəbədən tutmuş banına qədər monolit vurublar. İndi ətraflı evin içində çəkəcəm, birinci həyətyanı sahəsindən tanış olaq. Ev həyətyanı sahəsi çox gözəl, dekorativ ağaclarla, meyvə ağaclarla bütün nə varsa gözəlləşdirilib. Gördüyünüz kimi, bura həyətyanı sahəsidir. Həyətində əlavə axran üçün belə bir şərait yaradıb, tikintisi var. Gördüyünüz kimi, bağlı bağçalı həyətidir. Burada qaracı var, orada əlavə toz quşları saxlamaq üçün bir toyuxinidir, belə deyək də, quşların saxlamaq üçün bir şərait yaradılmış bir toyuxinidir. Bura, demək, evin arxa tərəfinə keçək, yəni evin hər tərəfi açıq, havalanmaya uyğun olan bir evdir. Bütün hər tərəfi açıqdır. Bax, burada toz quşu saxlayır ev sahibi. Ev, hörmətli izləyicilər, birinci mərtəbəsindən tutmuş, ta üçüncü mərtəbəsinə qədər monolitdir. Həyətyanın sahəsi gözəl, giriş darvazası da geniş, putla idarə olunan giriş darvazasıdır. Ətraflı çəkirəm, sona qədər baxın ki, hörmətli izləyicilər, ev haqqında sizə məlumatlarımı verim. Keçən indi evin həyətyanın sahəsinə yenə də tanış olaq. Gördüyünüz kimi, həyətində gözəl dekorativ ağaclar əkilib. Həyətə girən zaman hər bir insanın ürəyi açılır, bax, baxın, gördüyünüz kimi həyət nə qədər gözəl, səliqəli, səhmanlı. Həyətində əlavə ev sahibi belə bir beset qadının içində gözəl bir belə şərait yaradıb. Əvvəl biz bir dəfə bir çəkiş eləmişdik, bu yox idi. İndi buranı belə ətraflı yenə çəkək. Bax, buranın da bir öz bir gözəlliyi var. Oturub istirahat eləmək üçün ən gözəl bir şərait yaradı. Bax, hörmətli izləyicilər, bu şüşələr də belə istəyirsiniz. Bax, belə də açılır. İstədiyiniz üçün də buraları belə açmaq olur. İstəsəniz belə qışda da oturmaq olur burada. Yəni, çox belə səviyyəli işlər görülüb, hörmətli izləyicilər. Gördüyünüz kimi, hər şey qaydasında, səliqəli, səhmanlı. Burada həyətində əlavə gözəl hovuzu, gördüyünüz kimi, bu da indi sizi ətraflı içərdən çəkəcəm. Ətraflı birinci həyətinə tanış olaraq, sonra evin içində tanış olaraq. Burada həyətində ayrıca manqalxanası, yay mətbəxi deyək, bütün burada hamısı şərait yaradılıb, gördüyünüz kimi, qaydasında. Buradan keçən indi bağı ilə tanış olaraq. Keçirik indi bağı ilə tanış olan. Burada da bar verən meyvə ağaclarıdır. Əlavə yəni burada öz gözəllikləri burada ev sahibi gördüyünüz kimi yaşıllıq yaradıb. Bax, burada yenə də ev sahibi əlavə toyuq düzdə saxlamaq üçün burada ayrıca bir şərait yaradıb yenə. Baxın, bax, toyuqlar burada hal-hazırda yumurtlayır burada. Buradan da yumurtalar tam rahat götürmək olur. Gördüyünüz kimi, bax, belə şərait yaradıb. Yəni, heç bir burada əziyyət çəkmədən tam rahat hər şey qaydasında qoyub. Gördüyünüz kimi, bax, burada da yenə toz quşudur, baxın. Ev sahibi əlavə toz quşlarıdır. Burada da yenə toyuq düzdə saxlamaq üçün əldamlarıdır. Ətraflı həyətin hissəsinə yenə də tanış olduq, hörmətli izləyicilər. Gördüyünüz kimi, həyət bacaq gözəl, səliqəli, səhmanlı, ev ideal vəziyyətdə inşa olunmuş, həyəti gözəlləşdirilmiş bir bağ evidir. Həyətinə
Demək olar, tanış olduq hörmətli izləyicilər. Həyat baza gözəl. Ürək açan bir həyəti var hörmətli izləyicilər. Baxın, bax, bura hovuzdur. Hal-hazırda hovuz da işlək vəziyyətdədir. Bax, buradan daxil oluruq evinizsən. Biz bu hissədən görürük. Oradan da giriş var hörmətli izləyicilər. Amma biz əsasən buradan daxil oluruq evə. Demək, buradan daxil olduq evin içinə. Hörmətli izləyicilər, bax bu hissələr, bax bu şüşələr, bunlar hamısı açılır. Bax bu hissələr hamısı açılır. Yəni burada istədiyiniz kimi istirahat edə bilərsiniz. Gördüyünüz kimi bax burada ev sahibi gözəl burada bir şərait yaradıb. Ətraflı belə çəkirəm. Burada yay mətbəxidir. Yəni yayda deyəndə aşağıda bir mətbəx ev sahibi burada şərait yaradıb. Burada da əlavə sanuzeli var. Yəni gördüyünüz kimi duş kabinəsi içində yuxarı asma tavandan yığılıb. Ev çox səliqəli səhmanlı bir evdir. Keçən indi evin içinin otaqları ilə tanış olağın. Hörmətli izləyicilər, buradan da qalxırıq yuxarı. Biz evin içinə yavaş-yavaş daxil oluruq. Ev sahibi həqiqətən buranı zövqlə yığdırıb. Çöl istədi, həyətdi, bazadı. Burada bir istirahat otağıdır. İki dənə qapısı var. Biri zala girişi var, bir də buradan girişi var. Gördüyünüz kimi evin təmiri qaydasında, təmiri vəziyyətdədir. Təmirlərində problem yoxdur. Aşağılar istifa oldu. Hörmətli izləyicilər, buradan da daxil oluruq böyük bir zala. Bəyək qeyd eləmişdim sizə, bura giriş qapısıydı da, çöldən birbaşa evə daxil olması giriş qapısıdır. Ətraflı çəkirəm, birbaşa zala daxil olunur. Hörmətli izləyicilər, burada yenə də bir əlavə sanuzel var evə daxil olunan sonra duş qabinəsimizin qaydasında. Havası təmiz olan ərazidir. Keçən indi yuxarı otaqlarla tanış olağın. Bax, birinci mərtəbə bura. Ayaqaltı beton, monolit. Pləkanlar monolit, çiftdir. Bir dənə səs köyü yox, hörmətli izləyicilər. Yəni, evi həqiqətən ev sahibi tikinti ilə məşğul olduğuna görə evi də özünə sırf çox gözəl inşələtdirib, monolitlə inşələtdirib. Bax, bura ikinci mərtəbədə monolitdir. Çıxan kimi bura dəhliz hissəsidir. Burada sol tərəfdə birinci keçək, burada bir otaqdır. Demək, bura uşaq otaqdır, hörmətli izləyicilər. Gördünüz kimi. Buradan çıxırıq balkona. Hörmətli izləyicilər, həyət bazan buradan bir dənə gözəlliyini çəkim. Gördünüz ki, bura həyət bazan. Burada dəniz görsənir buradan. Havası da çox gözəl. Bax, hal-hazırda elə bir səhər havası var, deyiləsi olur. Bax, burada da bir otaqdır. Otaqdan bir dənə giriş yerinə balkona çıxışını göstərəcəm təqdimatda sizə. Demək, sağda burada da bir yenə də bir. Burada bir yataq otaqdır. Gördünüz ki, buranın da təmiri qaydasında. Evin ban hissəsi var. Orada manarit hörmətli izləyicilər. Yəni, hər adam belə bir evlər tikdirmir. Yəni, özünə şəxsin şeylətdirib deyə çox gözəl, fundamental bir ev tikib. Burada yenə bir yataq otaqdır. Buradan keçirik. İkinci mərtəbədə burada bir sanuzel. İçində duş kabinəsi. Gördünüz kimi həkə qədəsində. Burada hörmətli izləyicilər balkonla çıxırıq. Həyətkənin yenə bir dənə ətraflı çəkirəm. Gördünüz kimi gözəl bacı həyəti var. Sonda burada bir ən axırıncı bir otağa keçirik. Burada yenə də bir böyük bir yataq otağıdır. Hörmətli izləyicilər, bax, nəzərdə çatdırdan bayaqlarda göstərmişdim çöldən qapısın. Birbaşa balkona çıxış üçün bir əl qapısıdır. Bax, ev haqqında bu qədər sizə bütün ətraflı çəkişdə sizə təqdimatda göstərdim. Hörmətli izləyicilər, YouTube-da seç
Al, Əmlak kanalına daxil olursunuz. Kanala daxil olduqdan sonra videolar bölməsi var. Orada daxil olursunuz. Orada istədiyiniz qiymətli evləri izləyə bilərsiniz. Hörmətli izləyicilər, evlər hamısı kodlaşdırılıb. Kodları götürmək yaddan çıxmasın. Bunu da nəzərdə çatdırım. Əlavə səhifəmiz, Instagram səhifəmiz və TikTok səhifəmiz keçən alt xətt Əmlak səhifələrini takip edərək orada da evlərimizi izləyə bilərsiniz. Hörmətli izləyicilər, abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Abunə olan zaman zınqrov adlı bildirim işarəsini cəmi bir dəfə aktiv edin ki, yeni satışa çıxan evlərdən xəbərdar olasınız. Hörmətli izləyicilər, kimlərsə evlərini satmaq istəyirsə 055-389-38-08 nömrəsi ilə əlaqə saxlayın. Evlərin satılmana köməkliyi göstərə bilərik. Bax, bu evin start qiyməti. Nəzərdə çatdırım ki, start qiyməti 560 min manatdır. Real alıcı olsa endirim olmağına uyğunsa birbaşa sahibinə görüşəcəksiniz, sahibinə danışacaqsınız, ev sahibi son sözü ev sahibi edəcək. Gördüğünüz kimi həyətkənin yenə də sahəsinin gözəlliyini yenə də ətraflı sizə çəkirəm. Ev çox gözəl, ideal vəziyyətdə, həyəti də gözəl, yaşlılığı olan bir bağ evidir. Bu nəzərinizə çatdırım ki, hörmətli izləyicilər, bunu alan adam peşman olmaz. Çox gözəl, həqiqətən təqdirə layiq bir evdir. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin, kim alsa Allah xeyrin versin. Amin.